İyunun 4-ü Şabran rayonunda ölümlə nəticələnən ağır yol nəqliyyat hadisəsi baş verib. Hadisə Gəndov-Yalama yolunun 3-cü kilometrliyində qeydə alınıb. Xaçmaz rayon istiqamətində hərəkətdə olan Sumqay şəhər sakini Emin Əhmədovun idarə etdiyi 99XP311 dövlət nömrə nişanlı DAF markalı yük maşını qarşıdan gələn Xaçmaz rayon Nərəcan kənd sakini Ramazan Hüseynovun idarə etdiyi 27BN614 nömrəli Ford Transit markalı avtomobillə toqquşub. Zərbənin gücündən hər iki avtomobil yoldan çıxaraq aşıb. Hadisə nəticəsində DAF-ın sürücüsü xəsarət almasa da, digər avtomobildə olanlar 53 yaşlı sürücü Ramazan Hüseynov və sərnişin Xaçmaz rayonu Müzəffərobo kənd sakini 63 yaşlı Ağarıza Bədəlov hadisə yerində dünyasını dəyişiblər. Faktla bağlı araşdırma aparılır. Lamiyə Mustafayeva, Elxan Yusifli, Nail Babayev, Azərtac, Şabran.